parlamentin son iclasında etdiyiniz çıxış ölkədə bir xeyli müzakirə səbəb oldu. Söhbət 3550 nəfər Azərbaycan gəncindən gedirdi. Ümumiyyətlə, Azərbaycan təhsilində problemlər tək İslam Universitetində yekunlaşırmı? Azərbaycan təhsilindəki problemlər İslam Universitetindəki problemlərlə bitmir. Amma bugün İslam Universitetinin timsalında baş verən hadisələr bütün təhsil sisteminə aid edilə bilər. 3550 nəfərin taliyi qaranlıqdır. 3550 nəfər Azərbaycan gənci gələcəyinin necə olacağını bilmir. Onun gələcəyi, ümidləri, hər bir şeyi qaranlığa bölünür. Bu yol verilməzdir. Mənim bildiyimə görə baş nazir bununla məşğul olur. Təhsil Nazirliyi də bununla bağlı hökumətə özü müraciət edib. Qafqaz Universiteti, bildiyimə görə Qafqaz müsəlmanlarının şeyhi Hacı Allah Şükür Paşazadə də bununla bağlı baş nazirə müraciət edib. Mənə belə gəlir ki, bu məsələ kifayət qədər ictimailəşib və sonuncu ictimailəşdirməni isə mən etdim. Mənə belə gəlir ki, baş nazir artıq bununla bağlı müəyyən addımlar atmalı olacaq, yəni müəyyən köməklər göstərmək olacaq. Mən inanıram ki, o köməkli göstərmək istəyir. Bununla bağlı dediyim kimi müraciəti olur. Amma ümumilikdə isə, yəni bu məsələ ondan ibarətdir ki, necə ola bilər ki, bunlar göz yumulub təhsil ala biliblər, 3550 nəfər bunların məzunu olub, Müdafiə Nazirliyi onları bir il əsgərliyə aparıb, bir il yarım aparmayıb, çünki onlara tələbə kimi tanıyıb. Bunlar 10 il lisensiyalı fəaliyyət göstərə biliblər və onlar dini azadlıq haqqında qanuna əsaslanaraq, onun müddialarına əsaslanaraq bu təhsili veriblər. O baxımdan mən hesab edirəm ki, nə o universitet günahkardır, nə oradakı tələbələr günahkardır. Onun üçün də hökumət mütləq şəkildə bu problemi həll etməlidir və mənə belə gəlir ki, sonunda cənab prezidentin də bu məsələyə müdaxiləsinə ehtiyac yaranacaq, əgər bu şəkildə bu həll olunmuşsa. Biz buna da gedəcəyik. Digər təhsillə bağlı problemləri demək istəyirəm mən. Təbii ki, mənim Emin Əmrullayeva böyük hörmətim var. O, yeni təyin olunmuş nazirdir. Əlindən gələni edir, çalışır, mənim də ondan təmasım olub və görürəm ki, müəyyən çox çalışır. Amma təhsilin problemləri o qədər böyükdür ki, o qədər böyük maliyyə tutumuna ehtiyac var ki, onu yalnız sözlə, yalnız demək ki, bəyanatlarla həll etmək mümkün deyil. Onun üçün də Təhsil Nazirliyinin kifayət qədər büdcəsi olmalıdır ki, bu məsələlər həll olunsun. Və təhsilə bizdə baxış dəyişməlidir. Bizdə nə öyrədirik təhsildə? Əzbərçilik, şəxsiyyət yetişdirmirik, əzbərçi yetişdiririk. Müəyyən əməllərdən, praktikadan, təcrübədən uzaq gənclər yetişdiririk. Azərbaycanda nə qədər universitet, nə qədər ali təhsilli insan var ki, universiteti qurtaran kimi hər hansı bir şirkətə işə getsin və orada yüksək qabiliyyətli mütəxəssis kimi əmək haqqı alsın. Bu yoxdur. Hamısını əzbərçilik öyrədirlər. Krikova döyüşü nə vaxt olub? Azərbaycan nə vaxt yaranıb? Ancaq statistika öyrədirlər, əzbərlətdirirlər, nağıllar öyrədirlər. Amma gələcəkdə o nağıl ona nə, nə verəcək? Deyək ki, məsələn, Amerika Birləşmiş Ştatlarında, deyək ki, məsələn, o Silikon Vadisində işləyən insanlardan soruş ki, Amerika müstəqilliyini nə vaxt qazanıb? Amerikada vətəndaş müharibəsi nə vaxt olub? Gözün böyəcək, nəyə lazımdır? Mənim işim başqadır, o yolla tarixçi məşğul olsun. Amma Azərbaycanın bu gündə bütün müxtəlif universitetlərində hansında ki, deyək ki, kompüter elmi öyrədilməlidir, hansında ki, elmi öyrədilməlidir, təcrübə öyrədilməlidir, həkimlik öyrədilməlidir, gedirlər həkimədə tarix öyrədirlər, həkimliyin tarixini öyrədirlər. Bir neçə il, həkimlik tarixi, ki, hansı həkim nə vaxt öyrənib, nə ilə məşğul olub, tarixini. Bu, laboratoriyada təcrübə keçməlidir, bunu öyrənməlidir. Bax, biz o təhsil sistemindən imtina etməliyik. Mənə belə gəlir ki, bütün bunlardan imtina etməyincə biz rəqabət qabiliyyətli, bacarıqlı gənclər, təhsil bacarıqlı bir mütəxəssislər yetişdirə bilməyəcəyik. Bugünkü ölkənin gəncliyinin sosial-iqtisadi durumu sizi qane eləyirmi, məsələn, müşahidələriniz? Əlbəttə ki, məni qane etmir. Azərbaycan gəncləri ağır vəziyyətdə yaşayır. Minlərlə gənc mənə müraciət edir. Çarəsiz gənclər müraciət edir. Əllərində diplomu var, amma heç kifayət qədər savadları da yoxdur. Əllərində diplomları da var, savadları da var, iş tapa bilmirlər. Və yaxud əli diplomlu 10 ilini təhsilə həsr etmiş, 7-8 ilini, 10 illiklərini elmə sərf etmiş gənclərimiz də var, mütəxəssislərimiz də var. Cavan oğlan və qızlarımız var. Diplomlar olmasına baxmayaraq onlara fəhlə işi demək təklif olunur.
Bax, işsizlik demək məşğulluq idarələrində mən bilirəm. Çünki deputatam minlərlə məktub alıram, onlara fəhlə işi. Və yaxud hər hansı bir yerdə xahiş edirsən ki, bu diplomlu adamdır, buna bir sahəsinə uyğun, sənətinə uyğun bir iş təklif oluna bilərmi? Ona əlini lapatka verib yer qazmağa göndərirlər. Və belə bu gənclik hara gedəcək? Bugün hansı gənc deyək ki, gedib aldığı əmək haqqı ilə ipotekadan ev ala bilər? Kiminsə çox yüksək əmək haqqı alırsa, o ala bilər. Amma Azərbaycanda yüksək əmək haqqı alanlar qədər var. 33 min Azərbaycan vətəndaşı, cavanlı, qocalı, mütəxəssisli neft və qaz şirkətlərində işləyir. Ahalinin bu neçə faizini təşkil edir? 0,9 ya 1-2 faizini, dəqiq bilmirəm, bunu bilirdim əslində, yadımdan çıxarmışam. Çox az bir faizini təşkil edir. Bu qədər az faiz yüksək əmək haqqı ala bilir. Dövlət orqanlarında yüksək vəzifələrdə işləyənlər deyək ki, müəyyən qədər yüksək maaş ala bilirlər. Ancaq bunlar müraciət edib ipotekadan ev ala bilərlər. Qalan bə gənclər neynəsin? Kəndlərdə yaşayan, əli qabarlı o gənclər neynəsin? Məktəbi qurtaran o, institutları qurtaran gənclər gedib haradan ev alsın, haradan iş tapsın, ləyaqətli ailə qursun, ləyaqətli ev qursun, evlənə bilsin. Nə qədər gəncimiz var ki, onlar evlənə bilmir. Onlar çünki evi yoxdur. Bəs nə etməli? Bilirsiniz, nə etməli? Azərbaycanın nefti, qazı var. Azərbaycanın pulu var. Azərbaycan işğalda olan torpaqlarını azad etdi. Bugün bu qalib xalqdır. Bu günə qədər gənclərə olan münasibət, gənclərə olan qayğı daha çox kağız üzərində qeyd edilib, onları doldurublar dörd divarın arasında, məruzə oxuyublar onlara, mühazirə oxuyublar. 100-200 nəfər filan ideologiya belə getdi, filan ideologiya oradan gəldi, filan kəs belə dedi, filan kəs bunu demədi, dövlətin yanında olun, biz gənclər siyasətimiz gözəldir, hamı sizinlə fərq edirik, ura, ura, hamı dağılışlı getdi, acı qarına, heç nə, nə öyrətdilər ona? O gənc onu istəmir. Gənclər siyasəti gənclərə gözəl təhsil verməsində rol oynamalı idi. Gənclərə ən azından peşə təhsili verməli idi. Gənclərə bir sənət verməli idi. Gənclərə bir rol göstərməli idi. Gəncləri müxtəlif sahələrdə irəli çəkməli idi. Bu son zamanlar başlayıb. Azərbaycanda bu proses başlayıb. Amma nə qədər gənci deyək ki, biz vəzifələrə dəvət edəcəyik, vəzifələrdə işləyəcəyik. Amma bu gənclərin 1-2% ancaq bu qədər olacaq. Və qalanları nə ilə məşğul olmalıdır? Gənclərə, deyək ki, gənclərin nə qədər gənclər, deyək ki, kəndi rayon yerlərində olan gənclərin yüksək qabiliyyəti, bacarığı var ki, onlar demək ki, təhsil, gözəl təhsil alıblar, yaxud onlara bilik bacarı öyrədilib ki, onlar bizneslə məşğul olsunlar, onlara startup yarada bilsinlər, onlara kredit liniyaları, xətləri açılıb ki, bunlar öz bilik və bacarıqlarını dövlətdən çox bir güzəşli şərtlərlə kredit alıb ona həyata keçirə bilsinlər. Gənclər fondu var, təbii ki, indi o gənclər orada, müxtəlif gənclər orada müəyyən yardımlar ala bilirlər, müəyyən layihələrinə, yaradıcılıq layihələrinə pullar ala bilirlər. Amma bu da gənclərin çox az bir faiz hissəsidir. Ümumilikdə, təbii ki, mən belə düşünürəm ki, gənclər də aparılan dövlət siyasətinin bir hissəsidir. Ümumilikdə yalnız gənclərlə bağlı deyil, dövlətin müxtəlif sahələrində ciddi axsamalar var. İş yerləri rəqabətli, iş yerləri ilə bağlı, yüksək əmək haqqı ilə bağlı, zavod və fabriklərlə bağlı. Ümumiyyətlə, yəni vətəndaşların qabiliyyətli, yüksək əmək haqqı almaları, ləyaqətli işdə işləmələri ilə bağlı ciddi problemlər var. Gənclər də bunun bir hissəsidir. Amma gənclər hələ yeni həyata yeni qədəm basır. Onlar üçün o universitetin qapılarından kənara çıxanda diplomunu alıb, o bilməlidir ki, mən bir neçə yerə müraciət edib həyatımı qura biləcəm. Amma illərlə o gəzim özünə iş tapa bilmirsə, iş qura bilmirsə, müxtəlif yerlərdən kreditlər alıb özünə həyat qura bilmirsə, biznes qura bilmirsə, o gəncin həyatı necə olacaq? Demək ki, gənclərə kreditlə, yəni güzəşli kreditlər ayrılmalıdır. Gənclərin yenidən peşəyə, yeni peşələrə yiyələnməsi üçün kurslar olmalıdır. Demək ki, təkmilləşdirmə kurslar olmalıdır. Gənclərin, biz müxtəlif gənclərimizi xarici ölkələrdə oxumağa göndərirdik. Həmin proqram təmin olunmalıdır. Azərbaycanın universitetlərində isə təhsilin keyfiyyəti ilə bağlı ciddi işlər görülməlidir. Bugün
Ümumiyyətlə, bax, bu bizim gənclərimizin iş tapa bilməməsinin ən böyük səbəblərindən də biri, işsiz qalmasının ən böyük səbəblərindən də biri onların bilik və bacarıqlarının zəif olmasıdır. Universitetləri qurtarır da o bilik bacarığa nail ola bilmir. Müəllimlər gəlir, hələ mən inanırsınız ki, bəlkə də universitetlərdə hələ də müəllimlər var, mən bunun əyanı şahidiyəm. Yenə də deyir ki, mən sizə deyəcəm, mənim dediklərimi ruçka ilə yazın. Biz hansı əsrdə yaşayırıq? Və indiki distans təhsil də təhsilimizin belindədir. Niyə? Mən də bunun səbəblərində deyim. Təbii ki, Zoom proqramı vasitəsilə Microsoft Teams-in üzərindən təhsil keçirir, distans təhsillər keçirir. Müəllimlər dərsi keçirir, şərait də yaradılıb. Amma indi gəlin görək Azərbaycanda olan şagirdlərin, tələbələrin sayı ilə müqayisə edək onların nə qədər smart telefonu var, planşeti var və kompüteri var. Onların bəzilərinin balaca bir kompüteri var. Kənd yerlərində, rayon yerlərində isə ümumiyyətlə tələbələrin telefonları çox zəifdir. Onlar da çox adam o göndərilən yazıları, məruzələri, mühazirələri oxuya bilmirlər. Onlar necə qoşulacaqlar? İkincisi, kənd yerlərində, rayon yerlərində internet sürətlidirmi və yaxud internet varmı ki, onlar o yüksək internetlə, internetlə qoşulsunlar və müəllimin mühazirəsindədir, nəsində, dərslərdə iştirak eləsinlər. Belə çıxır ki, hər bir sahədə axsaqlıq var, hər bir sahədə problemlər var və bu problemlərin həlli üçün kompleks tədbirlər keçirilməlidir. Müəyyən adımlar atılır. Bəli, mən görürəm, müəyyən adımlar atılır, müəyyən işlər görülməyə çalışılır, həbslər həyata keçirilir, müxtəlif deyək ki, proqramlar qəbul olunur, çabalamalar, səylər var. Amma problemlərin kökü o qədər dərindir ki, o qədər yığılıb qalan problem var ki, onları bir ilə, iki ilə həll etmək olmur. Bunun üçün həm böyük maliyyə tutumu lazımdır, həm də ki, bilirsiniz, bütün bu məsələlərdə siyasi sistemin özündə olan o korrupsiya elementini yığışdırmaq lazımdır. Bu şəkildə isə o yığışdırıla bilməz. Çünki 10 illiklər boyu bu artıq onun özünə çəkib, popdurub, bütün idarəçilik sistemi dəyişilməlidir. Azərbaycanda konstitusiya dəyişikliklərinə gedilməlidir. Azərbaycanda mövcud qeyri-qanuni olan və qeyri, deyək ki, kağız üzərində mövcud olmayan amma qeyri-qanuni idarəçilik sistemləri bir dəfəlik məhv edilməlidir. Ancaq və ancaq konstitusiyamıza uyğun, qanunlara uyğun demək ki, bütün o vəzifələr yerinə yetirilməlidir. Amma, məsələn, bizdə nə qədər bu belə yerinə yetirilir? Kim çıxır barışlarsa sosial şəbəkədə, ya ona ev verib səsini batırırlar, kim narazılıq edir, gətirirlər, onun cibinə 5-10 manat pul qoyub yola salırlar. Axı, bu belə olmalı deyil, bu məsələ belə olmalıdır ki, bütün bu məsələlərin kökü həll olunsun ki, o problemlər çıxalmasın. Yoxsa ayrı-ayrılıqda biz kiməsə yardım edirik. Hansı kimi soruşursan yardım istəyir, o niyə yardım istəməlidir? O işləməlidir, pul qazanmalıdır. Yaxud onun ləyaqətli yaşayışını təmin edə biləcək qədər ona yardım verilməlidir, pul verilməlidir, işsizlik müavinəti verilməlidir. O insan niyə gəlib qapılarda gözləməlidir? 7 uşağım var, 6 uşağım var, dolandıra bilmirəm. O niyə gidib küçələrdə qalmalıdır, bu şəkildə yaşamalıdır, mən bunu başa düşə bilmirəm.